Azərbaycanda səhiyyə islahatları ildən ilə vüsət götürür. Səhiyyənin kompleks şəkildə inkişafı dövlətin sosial siyasətinin başlıca istiqamətlərindən birini təşkil edir. Son 10 ildə Azərbaycanın səhiyyə sistemi köklü inkişaf yolu keçib. Bu sahədə müxtəlif dövlət proqramları həyata keçirilir. Əhalinin sağlamlığının daha etibarlı şəkildə qorunması və onların ən yüksək səviyyədə tibbi xidmətlərlə əhatə olunması istiqamətində ardıcıl tədbirlər yaradışdırılır. Səhiyyə müəssisələrinin təmir və bərpası, ən müasir avadanlıqlarla təchiz edilməsi, regionlarda diaqnostika mərkəzlərinin tikilərək istifadəyə verilməsi. Əhalinin bütün növ tibbi xidmətlərlə əhatə olunması, tibb işçilərinin ixtisasının artırılması, ən müasir standartlara uyğun yeni kadrların hazırlanması səhiyyə sahəsində islahatların əsasını təşkil edir. Dünyada idman ölkəsi kimi tanınan Azərbaycanda inşası başa çatdırılan Respublika İdman, Tibb, Diaqnostika və Reabilitasiya İnstitutu da ölkəmizdə reallaşdırılan islahatlara mühüm töhfədir. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin sifarişi ilə inşa edilən bu səhiyyə ocağı ölkəmizdə idman maliyyətlərinin yaxşılaşdırılması üçün lazım yaradılması beynəlxalq praktikadakı müasir təcrübənin tətbiqi gənc idmançıların potensialının aşkar edilməsi və xəsarət alan idmançıların reabilitasiyası məqsədi ilə yaradılıb İnstitutun əsas fəaliyyət istiqamətləri idmançıların və ehtiyat qüvvələrinin diaqnostikası, dispanserizasiyası və müalicəsidir Mayın 29-da prezident İlham Əliyev və xanımı Mərhəmə Əliyeva Respublika İdman Tibb Diaqnostika və Reabilitasiya İnstitutunun açılış mərasiminə gəldilər Gənclər və İdman Naziri Azad Rəhimov Dövlət Başçılığına yeni səhiyyə müəssisəsi haqqında məlumat verdi. Qeyd edək ki, paytaxtın Nərimanov rayonunda yerləşən Respublika İdman Tibb, Diaqnostika və Reabilitasiya İnstitutunun inşasına 2012-ci ilin yanvar ayında başlanıb. İnstitut 4 mərtəbəlidir və obyektin ümumi tikinti sahəsi 2700 kvadratmetrdən çoxdur. Bu tip müəssisəsi orijinal layihə əsasında tikilib. Ətrafda əsaslı abadlıq və yaşıllaşdırma işləri aparılıb. İnfrastruktur ən son elmi-texniki yeniliklərə cavab verir. Bu tibb ocağında qeydiyyat prosedurlarının rahatlığı üçün hər cür qərət yaradılıb. İnstitutda ən müasir dünya standartlarına cavab verən avadanlıqlar quraşdırılıb. Burdakı avadanlıqlar idmançıların ilkin müayinəsi üçün olduqca vacibdir. Bir sıra avadanlıqlar biometrik müayinələr üçün nəzərdə tutulub. İnstitutda idmançıların səhhəti ilə bağlı əldə edilən məlumatların təhlili onların cari hazırlıq vəziyyətini qiymətləndirməyə imkan verir. Bu da məşq prosesinin düzgün aparılması üçün vacib əhəmiyyət kəsb edir. Ən müasir avadanlıqlar məşq və yarışlar zamanı müxtəlif mərhələlərdə idmançıların qidalanmasının seçimi, tənzimlənməsi və adekvat fiziki hüküm məəlləşdirilməsinə imkan verir. Yüksək səviyyəli avadanlıqlar vasitəsilə aparılan funksional yük sınaqları da ümumi şin daha məqsədyönlü şəkildə yerinə yetirilməsində mühüm rol oynayır. Bir sıra spesifik avadanlıqlar xüsusi iqlim şəraitində idmançıların hazırlıq səviyyəsini yoxlamaq, ekstremal təbii şəraitlərə uyğun qaydada məşqlərələr aparmağa əlverişli imkan yaradır. İnstitutda qaçış ustaları, avar çəkmək, xizəy sürmə və digər idman növləri üzrə idmançıların məşq və müayinələri də aparılacaq. İnstitutda yaradılan şərait Azərbaycan da səhiyyə islahatlarının səviyyəsə Həmçinin respublikamızda idmanın inkişafına göstərilən yüksək diqqət və qayğı barədə dolğun təsirat yaradır. Qeyd edək ki, burada idmançıların hərəkətlərinin video-kompüter təhlili imkanına malik optik sistem quraşdırılıb. Kompleks diaqnostika, gizli zədələri təyin etmək, reabilitasiya tədbirlərinin səmərəliliyini qiymətləndirmək, idmançılar üçün optimal geyim seçmək və Paralimpiyaçılarla bağlı aparılan tədbirlərin funksionallığını qiymətləndirməyə geniş imkanlar açır. Respublika İdman Tibb Diaqnostika və Reabilitasiya İnstitutundakı stasionar bölmədə 4 palata var. Həmin palatalar gün üzlər idmançıların fərdi reabilitasiya proqramlarının reallaşdırılması üçün nəzərdə tutulub. Stasionar bölmə eyni zamanda ağır xəstə idmançılar üçün müalicəvi və diaqnostik tədbirlərin icrasına yardım məqsədi də daşıyır. Burada paralimpiyaçılar üçün də xüsusi palata yaradılıb. Müasir laboratoriya idmançıların funksional vəziyyətinin təməl, cari və mərhələli monitorinqinə həyata keçirmək üçün bütün lazımi avadanlıqla təchiz edilib. İnstitutda müxtəlif sahələr üzrə həkimlərin səmərəli çalışmaları üçün hər cür şərait yaradılıb. Burada ixtisaslı həkimlər idmançıların yüksək nəticələrə nail olmaları üçün Onlara müvafiq tibbi yardım göstəriləcəklər. Yüksək ixtisaslı ortopedistlər idmançıların bərpa edici müalicəsi ilə məşğul olacaq. Nadir avadanlıqlar müəyyən zədəsi olan idmançıların cəmi 2-3 gün ərzində müalicə olunaraq yarışlarda iştirak etmələrinə imkan yaradacaq. Qeyd edək ki, insuddakı müalicəvi hovuzlar da idmançıların hər tərəfli müalicəsinin aparılmasına geniş imkanlar açır. Trenajör salonunda spesifik xüsusiyyətlərə malik tibbi trenajorlar quraşdırılıb. Həmin salon idmançıların reabilitasiyasına xidmət edəcək. Müxtəlif bölmələrdə zədəli idmançılara da xidmət göstəriləcək. Müasir texnologiyalar idmançıların sağlamlığını və onların fiziki hazırlığının lazımi səviyyədə saxlanmağa hər tərəfli imkan yaradır. Dövlət başçısına institutun müasir laboratoriyası olan həmçinin təcili yardım və tibbi personalın gediş-gəlişi üçün nəzərdə tutulan avtomobillərdən nümayiş etdirildi. Qeyd olundu ki, avtomobildəki laboratoriya hər cür müasir avadanlıqla təchiz edilib və bunların köməyi ilə səyyar qaydada idmançılara istənilən xidmət göstəriləcək. Bu laboratoriya maşında Respublika İdman Tibb Diaqnostika və Reabilitasiya İnstitutunda həyata keçiriləcək əksər müayinə və operativ müalicə əparılması mümkündür. Ən məsarəvadanıxla təchiz edilən 2 təcili tibbi yardım avtomobili də istək yarışlar istərsədə digər zəruri hallarda istifadə oluna bilər. Yeni inşa olunan Respublika İdman Tibb Diaqnostika və Reabilitasiya İnstitutu ilə tanış olan dövlət başçısı kollektivə uğurlar arzladı. Sonra prezident İlham Əliyev Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının stadionunda aparılan yenidənqurma və əsaslı təmir işləriləri ilə tanış oldu. Qeyd etdik ki, bu stadionda uzun müddət idi ki, əsaslı təmir aparılmayıb. Bakıda yeniyetmələrin Olimpiya Oyunlarının atletika üzrə 2-ci Avropa təsnifatı yarışlarında iştirak edəcək idmançıların məşqlərinin keçirilməsi üçün bu stadiyonda yenidən qurma və əsaslı təmir işlərinin aparılması qərarına alındı. Prezident İlham Əliyev bildirdi ki, qısa müddətdə stadionun təbii ot örtüyü yenilənib. Burada sintetik örtüklü qaçış zolağı salınıb. Tribunanın üst örtüyü də yenidən quraşdırılıb. Əsaslı təmirdən sonra stadiyonda idmançıların səmərəli məşqləri və idman yarışlarının keçirilməsi üçün hər cür şərait yaradılıb. Stadiyonda aparılan yenidən qurma və əsaslı təmir işləri ilə tanış olan dövlət başçısı tapşırıq və tövsiyələrini verdi.